Zeynep Hanım, sözünüzü təqdim edəyərdiniz. Zeynep Məmmədli, Salyan rayonu Çənlibəli kənd tam orta məktəbinin informatika müəllimiyəm. Biz hazırda müəllimlərin 16-cı qurultayındayıq və siz içəridə zalda biraz əvvəl kənd məktəblərində olan problemləri dilə gətirdiniz və bu diqqətinizi çəkdi bizimlə. Zəhmət olmasa həmin problemləri bizimlə də bölüşərdiniz. Kənd məktəblərində şəhər məktəblərindən olan fərqi, çatışmayan cəhətlər, dərs tədris etmək üçün sizdə hansı əksiklər var, hansı çətinlikləri yaşayırsınız? Mən onu qeyd edim ki, mən artıq 2 ildir Salyan Kənbəli kəndində müəllim işləyirəm. Ondan öncə bir 5 il müddətində Qubanın ən ucqar dağ kəndlərinin birində, Cimi kəndində pedaqoji fəaliyyətlə məşğul olmuşam. İndi hal-hazırda çalışdığım kənd məktəbi şəhərə daha, rayon mərkəzinə daha yaxın olduğu üçün və infrastruktura müəyyən qədər daha çox nəzarət var, diqqət ayrılığı təmin olunur məktəb. Şagird sayı çünki çox doğrudur. Lakin Qubanın həmin çalışdığı Ucqardağ kəndində eyni vəziyyət deyildi. Orada problem o idi ki, adicə informatika dərsini keçə bilmək üçün belə məktəb yeni avadanlıqlarla təchiz olunmamışdı, notebooklar yox idi. Bunu müəyyən layihələrə qoşularaq gətirdirmişdim ora. 5 notebook gətirdirmişdim, dəstəyənli format tədris edirdim. Amma bizim hal-hazırda qoşulduğumuz panel istəyən və rəqəmsal bacarıqlar paneli idi ki, həmin orada səsləndirdiyim sual da bundan ibarət idi ki, Ucqardağ kəndlərində bu kimi layihələr tətbiq olunmur. Bu layihələrin tətbiqi üçün mənim düşüncəmə görə daha rahata qaçırlarmış kimi daha böyük məktəblərdə, şəhər məktəblərində, şəhərə yaxın kənd məktəblərində icra olunur bu layihələr. Lakin layihənin məqsədi əgər şagirdlərin inkişafı etdirməkdirsə, şagirdlərin kreativliyini, 21-ci əsr bacarıqlarını daha da artırmaq, onların daha çox bacarıqlarını ortaya çıxarmaqdırsa, ucqar kəndlərdə təhsil alan şagirdlər də bu ölkənin vətəndaşlarıdır, bu ölkənin şagirdləridir. Və ən maraqlı tərəfi isə mən orada səsləndirdim öz təcrübəmlə. Mən şagirdlərimi, həmin o Ucqardağ kəndinin şagirdləri ilə 2021-ci ildə STEM Azərbaycan Festivalına qoşuldum. Mikrobit kateqoriyası üzrə 70 komandadan ilk onluğa qədər gəlib çıxa bildi. Bəli, amma bizə heç zaman STEM tədrisi olunmamışdı. Mən bunu öz əlaqələrin vasitəsilə avadanlıqları rayon mərkəzinə gedib müvəqqət götürüb keçdim. Bəli, çox çətin oldu bizim üçün. Onu inanırsınız, biz 2-3 gün ərzində gecə 12-yə qədər, yəni dizə qədər qar olan bir kənddə, məktəbin içində soyuqda qalıb, biz onu, o layihəni hazırladıq və təqdim etdik. Uşaqlarda ümumiyyətlə necədir? Uşaqlarda, bəli, mən həmin o festivala hazırlıq çərçivəsində gördüm ki, uşaqların həqiqətən də bu STEM layihəsinə çox marağı var və uşaqların nə qədər geniş təfəkkürü, nə qədər onlarda kreativliyi var imiş. Yəni, ona kimi mən onların fərqinə varmamışdım. Gedəndən sonra özləri məişət tullantılarından, yəni kəndin içində gəzib atılan tullantılardan dəmir su qabları var. Onlardan qatar düzəldib, bir-birinə qoşub və oyuncaq maşınları, atılmış oyuncaq maşınların motorun ona qoşub və alışqanın o yandıran hissəsi və onu için çıxarıb qoşub, batarya yuvası düzəldim. Yəni, çox gözəl bir şey düzəltmiş. Həmin qatar düz trajektoriya üzrə hərəkət edirdi. Yəni, STEM-la məşğul olan şagirdlər bunu hazır mikrobitlə, servomotorla düzüb qoşub hazırlayırlar. Amma o şagirdlər sadəcə uzaqdan bir layihələri izləyib, öz beyinlərinin gücü ilə elə bir şeyi, yəni öz güclərini hazırlaya bilmişlər. Bu deməkdir ki, ucqar kənd şagirdlərində yaradıcılıq daha yüksəkdir. Belə bir layihələrə onların daha çox ehtiyacı var ki, onlar daha çox önə çıxa bilsin. Həqiqətən də layihənin məqsədi, mən ona görə dedim ki, orada layihənin məqsədi əgər elə şagirdləri, bacarıqlı şagirdləri ortaya çıxartmaqdırsa, belə şagirdlər ucqar kəndlərdə daha çoxdur. Yəni, oralar üçün lazımı infrastrukturu yaradıb, o şagirdlərə dəstək olmaq, onları sivilizasiyadan çox kənarda qalmış həmin o Ucqardağ kəndlərindən çıxarıb təqdim etmək lazımdır cəmiyyətə. Onların da gələcəyi üçün bir yol açmaq lazımdır. Çox sağ olun, sizə təşəkkür edirəm. İşlərinizdə də uğurlar arzulayırıq.